bəlkə ürəyində əsir tufanlar. Bəlkə kimsə duymur ahın, fəryadın. Baxır gözlərinə düşünür adam. Görən, niyə belə dərtlidir qadın? Hərdən bezar olur qınaqlarından. Bəzən doğmaların, bəzən də yadın. Gözündə göz yaşı görən də deməz. Görən, niyə belə dərtlidir qadın? Dirənər həyatın zülmünə qarşı. Qoruyub saxlayar saf təmiz adın. Qarışar əhvalı şəhər qarışanda, yenə hüzünlüdür, dərtlidir qadın.